Növbət dəfə rayon maşınlarının müəyyən müddətlərdə Bakıya daxil olması əngələnəcək. Belə ki, 4-cü İslam həmrəyliyi oyunları zamanı regionlardan gələn nəqliyyat vasitələrinin paytaxta daxil olmasına məhdudiyyətlər tətbiq olunacaq. Bunu Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyət Əlaqələr Şöbəsinin rəisi Kamran Əliyev deyib. Kamran Əliyevin sözlərinə görə, 4-cü İslam həmrəyliyi oyunları zamanı zolaqlardan kənarda şəhərin mərkəzi hissələrində nəqliyyat vasitələrinin hərəkətinə hər hansı məhdudiyyətlər nəzərdə tutulmayıb. 4-cü İslam oyunlarında Bakıda hərəkət zolaqları tətbiq edəcək küçə və prospektlərin siyahısı da açıqlanıb. Bunlar Ziya Bünyadov prospekti, Bakı dairəvi yolu, Səlyan şosesi, Bibi Heybət yolu 1 və 2-ci yollar, Neftçilər prospekti, Qaraqarayev prospekti, Atatürk prospekti, Fətəlxan Xoyski küçəsi, Vaqif prospekti, Hənifə Ələsgərov küçəsi, Tiblisi prospekti, Abdulvahab Salamzadə küçəsi və Böyükşör şosesində ayrılacaq hərəkət zolaqlarında nəqliyyatla İslam oyunlarında iştirak edəcək idmançılar və qonaqlar daşınacaq. Zolaqlara 4-cü İslam həmrəyliyi oyunlarına cəlb olunmuş avtomobillər xaricində digər nəqliyyat vasitələrinin girişi qadağan olacaq. Qadağan olunmuş zolağa daxil olmaya görə 40 manat məbləğində cərimə nəzərdə tutulub. Bu zolaqlara 24 saat nəzarət ediləcək. Sürücülər mayın 1-dən 25-nə kimi zolaqlara çıxmasınlar deyə Kamran Əliyev bildirib. Xatırladaq ki, bundan öncə 1-ci Avropa oyunları zamanı da rayon maşınlarının Bakıya daxil olmasına və şəhər daxili yollarda məhdudiyyətlər tətbiq olunmuşdu.